Hər bir qadının həyatında ən böyük istədiyi, sevdiyi insanla ailə həyatı qurmaqdır. Ailə həyatı quran zaman əsas attributlardan biri də əlbəttə ki, qızların xəyalında arzuladığı gəlinlikdir. Gəlinlik hər bir qızın öz zövqünə görə seçilir. İstəkləri müxtəlif olur. Buna görə də dizaynerlər müxtəlif tərzdə gəlinliklər yaradırlar ki, hamının, hətta ən kaprizli xanımın belə zövqünə uyğun gələ bilsin. Bizim kanal məhz sizin üçün müasir dövrümüzün ən bahalı və bəlkə də ən gözəl məşhur toy gəlinliklərini təqdim edir. Bəylər, siz bu videoya baxmaya bilərsiniz. Söndürün bu videonu. Gedin, gedin buradan. Amma qadınlar, siz zəhmət olmasa yaxın əyləşin və mütləq bu videonu axıra kimi izləyin. Getdik. 10-cu yer. Bahalı mirvarili gəlinlik. Qiyməti 100 min dollar. Bu gəlinlik 1950-ci ildə 12 kilogram atlas və çox nazik ipək parçadan hazırlanıb. Tikilməsi üçün 8 dərzi və 2 ay vaxt tələb olunub. Paltarın üzəri isə 100 min ədəd mirvari ilə bəzədilib. 9-cu yer Bangkok Simi. Qiyməti 117 min dollar. Bu gəlinlik Vietnamda hazırlanıb. Al-hazırda Vietnamda Ruby Plaza-da sərgilənir. Bu paltarın tikilişi üçün ən bahalı atlas və ipək parçadan istifadə olunub. 222 brilliant və 100 rubin qaşla bəzədilib. 8-ci yer 158.874 dollar 9.999 karatlı bahalı daşlarla bəzədilən gəlinlik. Bu gəlinlik 2007-ci ildə Çində nümayiş olunub. Parçası yüksək keyfiyyəti ilə seçilən parçadan tikilməsə də, onu bahalı edən parça deyil. Üzərində olan 10.000 karatlıq daş qaşlardır. 7-ci yer Platin gəlinlik. Qiyməti 250 min dollar. Unikallığı ilə seçilən bu gəlinlik Çində sözün əsl mənasında platindən hazırlanıb. Platinin ağ parıltısı bu gəlinliyə gözəllik və şahənşahlıq verir. Qızıldan və gümüşdən hazırlanan gəlinliklərin olmasına baxmayaraq, platindən hazırlanmış bu gəlinlik unikaldır və dünyanın heç bir yerində bu cür gəlinlik yoxdur. 6-cı yer Maura Adami 372.564 dollar. Məşhur dizayner Maura Adami bu gəlinliyi yaradarkən platin saplardan yüksək keyfiyyəti ilə seçilən ipək və atlas parçalardan istifadə edib. Həmçinin bu gəlinliyin bəzədilməsində əl işi naxışlarından istifadə olunub. 5-ci yer Kate Middleton'un gəlinliyi 388.088 dollar. Hal-hazırda İngiltərə şəhzadəsinin həyat yoldaşı olan Kate Middleton həqiqətən şəhzadələrə bənzər paltarı ilə göz qamaşdırır. Dizayner Sara Barton sözsüz ki, tarixə yazılacaq bu bahalı və gözəl gəlinlik üçün fransız şantilindən, güllük rujuvadan, fil sümüyü rəngində olan atlas və düm ağ atlas parçadan istifadə edib. Paltarın uzun şleyfi isə bu gəlinliyə daha da möhtəşəmlik verir. 4-cü yer Danasha Luxura 1,5 milyon dollar. Müasir qadınlar üçün müasir gəlinlik. Bu gəlinliyin dizaynerləri Danasha Luxura və Jod Chandura gəlinliyi 75 karatlıq belgi almazı və 250 qram 18 karatlıq qızılla bəziyiblər. 3-cü yer Vera Wang tərəfindən tovuz quşu tükündən hazırlanmış gəlinlik 1,5 milyon dollar. Dizayner Vera Wang'a müasir dövrün ən füsunkar və ən möhtəşəm gəlinlik dizayneri demək olar. Onun yaratdığı paltarların dahi bərabəri yoxdur. Bu gəlinlik Vera Wang tərəfindən dizayn olunmuş və 2009 ədəd tovuz quşu tükündən hazırlanmışdır. Gəlinlik 8 dərzi tərəfindən hazırlanıb və geyimə yararlı hala gətirilib. 2-ci yer Yumi Katsura tərəfindən ağ qızıldan hazırlanmış gəlinlik 8,5 milyon dollar. Bu Yapon şedevri ağ qızıldan, ipək və atlas parçadan, həmçinin bahalı qaşlarla və əl naxışlarından istifadə etməklə hazırlanıb. Gəlinliyin hazırlanmasında 1000 ədəd mirvari, nadir tapılan qaşlar, 5 karatlıq almaz və ağ qızıl istifadə edilib. Əsas məqam isə odur ki, bu gəlinliyin bəzədilməsində 8,8 karatlıq yaşıl brilliantdan istifadə olunub. 1-ci yer Almaz gəlinlik 12 milyon dollar. Almazlarla bəzədilən bu gəlinlik
dizayner René Strauss və zərgər Martin Katz tərəfindən 2006-cı ildə yaradılıb. Gəlinlik ən bahalı parçalardan və 150 karatlıq almazlardan hazırlanıb. 2006-cı ildə Ritz-Carlton Marina del Rey sərgisində nümayiş olunub. Ümidvaram ki, bu qeyri-adi buraxılış sizə maraqlı oldu. Bu kanala abunə olun və bizim kanalda nümayiş olunan videoları izləməyə yaddan çıxarmayın. Belə bahalı gəlinlik istəmirəm və yaz gəlinlikdən